Salam əziz izləyicilər, hər kəs xoş gördük. 10 aprel 2023-cü il Hacıqabur rayonu Rəzbər kəndində çəkilişdəyik. Cəmil qardaşımızın kiçik bir təsərrüfatına gəlmişik. 20 baş bu formada erkək damaları var, satışa çıxardı. Sizlər çəkib göstərəcəm. Dəyərli izləyicilər, gördüyünüz kimi erkəklər bunlardır. Angustan dönmə erkəklərdir. Hal-hazırda baxa bilərsiniz. Diri çəkiləri təqribi 360 kg-dan 400 kg-a qədərdir. Gördüyünüz kimi, maşallah olsun, super erkəkdir. Bu angustu hal-hazırda gördüyünüz bu erkək. Deməli, burada diri çəki ilə 7 manat 50 köpükdən satışıdır. Yəni, 7 manat 50 köpüyə kimə sərf etsə, bizlə əlaqə saxlaya bilər. Burada 20 başa yaxın angustu və angustan dönmələrdir. 2 baş, 3 başı təmiz angustu. Düzdür, indi firmadan qırağda da var. 3 baş da oradadır. Əlavə 5 baş da var. Onları da sizə çəkəcəm, göstərəcəm. Kimə lazım olsa, bizlə əlaqə saxlasın. Deməli, Hacıqabur rayonunun Rəcbər kəndində yerləşir bu firma. Yəni, erkəklər də buradadır. Kim istəsə, əlaqə saxlasın və hər kəsdən xahişim odur, real alıcılar əlaqə saxlasın və istənilən sayda 3 baş, 5 baş, 10 baş, 15 baş bizim əlaqə saxlayıb əldə edə bilər. Hər kəsdən xahişim odur, YouTube-a Şirxan Sabrabadlı yazaraq YouTube kanalıma abunə olun, like verin, bəyənin, biz də belə videoları daha geniş çəkək, sizlər üçün paylaşaq. Gördüyünüz kimi bir başı da buradadır. Allah bərəkət versin, qardaşın gözəl təsərrüfatına əziyyət çəkir, Allah heç kimin əziyyətini itirməsin, Allah qardaşa da bazar versin, Allahın izni ilə. Dəyərli izləyicilər, gördüyünüz kimi bir başı da burada bağlanıb, düzdür, bu biraz kiçik heyvandır, balacadır, bunun da təqribi diri çəkisi 250 kg olar, onu da nəzərinizə çatdırım, bu heyvanlar, bu erkəklər hamısı satılır. Diri çəki ilə 7 manat 50 köpükdən satışı icra olunacaq. Dəyərli izləyicilər, 3 başı da buradadır erkəklərin. Biri demək olar 90%, 80% angustdur. Digər 2 başı isə təbii ki, angustdan dönmədir. Gördüyünüz kimi, maşallah olsun, super erkəklərdir. Təxmini diri çəkiləri 360-400 kg civarındadır. Yəni, bunlar hamısı, belə deyək, üst-bə-üst diri çəki ilə 7 manat 50 köpükdən satışı olacaq. Kimə lazım olsa, bizlə əlaqə saxlasın və əldə etsin bu heyvanlardan. Hər kəsə öncədən təşəkkürlər.